Əlbəttə ki, razıyıq. Razı deyiləm. Yəni, ANES demişdən, dəqiq qərərsiz heç nə yoxdur. Ona görə razı deyiləm. Təbii ki, razıyam, çünki yəni, bəzi kanalları çıxmaq şərti ilə xəbərlər mənə elə gəlir ki, Azərbaycanda vətəndaşlara düzgün səviyyədə çatdırılır. Nəzərə alsaq ki, bəzi xəbərlərin üzərinə 5 qatın qoyub insanlara yalan bir şəkildə çatdırırlar ki, məhz artıq o, həmin o mətbuat müəssisəsi insanlara prikol kimi gəlir. Məhz internetdə paylaşılan prikol videolarda və yaxud da prikol şəkillərdə bunları bildirirlər. Artıq al çəkmək istəmirəm. Amma digərlərini nəzərdə saxlasaq ki, hansı ki informasiyanı olduğu kimi vətəndaşa çatdırır. Ya bunun üçündür, yəni sırf bunları nəzərə alaraq Azərbaycanda mətbuatın səviyyəsi mənə elə gəlir ki, yaxşıdır. Ya, ona görə elmsiz, savadsız adamları, işini bilməyən adamları bura qəbul edir. Bura əsl mütəxəssislər lazımdır ki, bunlar həm bütün dilləri bilməlidirlər, həm də ki, insanların etika qaydalarını öyrənməlidirlər. O da yoxdur. O qədər də yox. Buna görə ki, çox vaxt danışanda əsl həqiqəti danışmırlar. Yazanda da. Həqiqəti danışanda imkan vermirlər danışsın. Əlbəttə razı deyirəm, xeyr. Gənclər öz sözünü deyə bilmir, imkan vermirlər gənclər işləməyə. Kəndim var idi, başqa bir söz deyə bilmirəm. Yəqin ki, razıyım. Təbrik edirəm mətbuat işçilərini, onların bayramı münasibəti ilə. Onlara narzulayıram. Düzgünlük yazsınlar. Yazıları ilə bizləri sevindirsinlər. Bəli, razıyıq. Razıyıq, bəli. Xeyr, mətbuatı qoyurlar ki, işləsin. Mən yox şəxsən. Qabaq mətbuat daha yaxşı işləyirdi mənə elə gəlir. Daha yaxşı məqalələr olurdu, daha nə bilim, hər tərəfli. Yəni, çox, mətbuatdan çox. İndi deyim sizə ki, internet çıxanı, ümumiyyətlə, mətbuatda heç çox baxan da yox mənə elə gəlir. Mətbuatdan istifadə edən yoxdur. Həmişə yox. Mətbuatdır. Hamısı bildirir axı. Nəsə deyə bilirlər, nəsə deyə bilmirlər. Valla, mətbuatdan icazə versələr, hər şeyi yaxşı yazarlar. Ancaq ki, senzura güclüdür. Təbrik edirəm hamısını, mətbuat işçilərini. Hər halda onlar bizi məlumatlandırırlar. Bəli, razıyam. Belə də. Narazılığım yoxdur. Hələ ki, yox. Mən almaq da yavaş-yavaş axırlar. Bu adada bir-iki problem var telekanallara görə. Yavaş üç düzələr inşallah. İstəyirlər, yazırlar olmanı, cəmaat qanun olur. Amma istədiyi kimi qanun olmadı cəmaat başı işləyir.